Allahu Ekber, Allahu Ekber. Candı şehit, yaşayan candı şehit. Torpağın üstündeki bircə damcı qandı şehit. Elə bir rütbədir ki, hər bir kəsə nəsib olmaz. İnsanın alisidir, gör necə insandı şehit. Nə şərafətli... Öz təşəkkürümü bildirirəm. Çox sağ olun deyirəm ki, sizlər bu günü unutmursunuz, bu günləri unutmursunuz, hər zaman bizlərlə çiyin-çiyinəsiz. Mən belə bir sözləri qeyd eləmək istərdim. Hər bir Azərbaycanlının dilində hələ 90-cı illərdən başlayaraq belə bir cümlə var idi. Nə zaman əmir verirlərsə, biz öz torpaqlarımızı xain düşmənlərdən azad edəcəyik. Həmin gün 2 il bundan öncə təsadüf etdi. 2020-ci il sentyabr ayının 27-sində həmin əmir verildi. Və hər bir kəs, mən bir özüm də hər bir kişim bunu qeyd edirəm. Hər bir kəs bunu təsəvvür etsin. Çox tam fərqli bir müharibəyə biz qatıldıq. Həqiqətən də həmin müharibədə iştirak edən hər bir kəs fədakardır. Bizim bugün anın gününə toplaşdığımız Rızaev Elxan Arizoğlu da hər bir bu müharibəyə qatılan vətəndaşlarımız kimi öz sinifini, öz məktəbini, öz ailəsini, öz kəndini qoyaraq silaha bağlandı və həmçinin həmin müharibəyə qatıldı. Bir daha deyirəm, bu insanların həmin döyüşlərdə ki fədakarlığını hər bir kəsə təsəvvür etdirmək istəyirəm. Adi müharibə deyildi. Çox ağır bir müharibə idi. Və şəhidimizə Allahdan rəhmət diləyərək bütün şəhidlərə rəhmət diləyirəm. Bildiyimiz kimi bir neçə ay bundan öncə sentyabr ayında bizim yenidən həmin o xain düşmənlərin əməllərinə qarşı çox gözəl böyük tədbirlərimiz həyata keçirildi Müdafiə Nazirliyi tərəfindən. Yenə də biz şəhidlər verdik. Amma öz torpaqlarımızı
daha oralarda kalan bir listesini azat etti. Ona göre de her birimize bunu arzulayıram ki hiç zaman şehitlerimizi unutmayar. Onları hemşe başımızın üstünde görür. Bugünkü tedbirde çoklu sayıda bizim konaklarımız, rayon rehberliğinin iştirakçıları, teşkilatlardan da hepsini iştirakçı dediler. Şehit ailelerini görürüm burada, her birinin karşısında baş eğilen, her bir şehide Allah rahmetlesin diyelim. Tedbirimizi Sakit Müellim'e söz vermekle ve gelecekte de tedbiri sona kadar yapacağını kayıt edip söz vereceğim Sakit Müellim'e. Buyurun. Aziz merasim iştirakçıları. 2020 ilin Tovuz hadiseleri, düşmənin yeniden baş kaldırması, düşmənin yeniden fəallaşması, düşmənin yeni müharibələr, yeni istilalar şuarı ilə özlərini təqdim eləmələri sözsüz ki, 30 il müddətinə onsuz da səbir kəsası dolmuş Azərbaycan xalqının səbir kəsasını daşdırdı. Sözsüz ki, belə bir məqamda müharibə qaçılmaz oldu. 2020-ci il sentyabr ayının 27-sində Ali Baş Komandanın rəhbərliyi ilə vətən torpaqlarının azad olunması uğrunda 2-ci Qarabağ müharibəsi, vətən müharibəsi, həm də tarixə zəfər müharibəsi kimi yazılan müharibənin başlanğıcı oldu. Azərbaycanın igid oğulları 30 il əsarətdə qalmış Azərbaycan torpaqlarını işğaldan azad etmək üçün ayağa qalxdılar. Ailəsinin sevimlisi, bacılarının əzizi, qohum əqrəbənin baş uzalığı olan Elxan müəllim də bu vətən uğrundakı mübarizədə laqeyd ola bilməzdi. O da bir əskər kimi cəbhəyə yollandı. Vətən sevgisi onun bütün sevgilərindən üstün oldu. Qarabağ fatihinə çevrildi. Füzulinin, Cəbrailin, Qubadlının azad olunması uğrunda qəhrəmanlıq göstərdi. Və müharibənin qurtarmasına bir həftə qalmış şəhidlik zirvəsinə uzaldı. Sözsüz ki, şəhidlik ölümün ən yüksək zirvəsidir. 3000 şəhidin biri olmaq onun qismətində idi. Amma 20 müəllimin, şəhid olan müəllimin biri olmaq onun tali nəsibliyidir. Şəhidlik uca zirvədir. Qoy bu ucalıq zirvəsini Tanrı tərəfindən ifadə formasında axınımız bizə desin. Təşəkkür edirəm. Cəmalan cəmiyyətimizi də salamlayıram. Bu qardaşın şəhidliyinə, baş ucalığına, fədakarlığına, vətənpərvərliyinə uyğun olaraq cəm olanların cümləsin şəhidin adından təşəkkür edirəm. Və siz şəhidin haqqında çox dediniz, əlavə sözə ehtiyac qalmır, amma bir şey deyim mən. Adam var 120-150 yaşayır. Amma dünyadan kəsənin 2-3 gün sonra yaddan çıxır. Adam var, ömrünün bar verən vaxtında dünyasını dəyişir. Dünyadakı insanlar nə qədər var, yadda qalır. Və haqqında söhbətlər gedir. Çox təəssüflər olsun ki, həqiqətən belə bir şeylərin hamısı qeydiyyatda var o cümlədən. Buyurur, o valideyn xoşbəxtdir ki, özündən sonra bar verən,
ağaç yetiştirebilsin. Bizim şehitlerimiz bar veren ağaclar misilindedir. Bar veren ağacın hemşe hürmeti ev sahibi yanında aziz olur. Biz kalben teşekkür ediyoruz tüm şehitlerimiz o cümleden yazan kardeşler. Ona göre ki o bütün varlığını, hayatın en şirin nimet olan birliğini vatan yolunda, namus yolunda kurban verdi. Bu manaya göre onun adı yaşayacak ve adı yaşayırsa özü de yaşayır. Ben size deyirəm, inşallah olarsa bir vaxt kimlense soruşarsınız. Qəbristanlıqda kimi ziyaret etsən, ruhu başının üstünde görcünən. O mərhum mütləqən buradadır, mərhum mərhum deyə bilmərəm. Çünkü Allah Teala buyurur, onlara öyle demeyin. Onlar yaşayırlar. Niye göre? İnsan kalbinde özüne yer tutan hemen şey yaşayacak. Çünkü alimden biri sual verir. Yani ki bir nefer alime ki, kalbin gıdası nedir? Alim deyir ki, eşk, mühabbet. Bir düz demedi. Niye buyurur ki, kalbin gıdası kandır. Buyurur bana. Kan yüreğe bir taraftan girir, diğer taraftan çıkır. Ama o muhabbet ki kalbe yapışır, o kalbde ebedi kalır. Bizim şehitlerimizin muhabbeti kalbimiz ebedidir. Ebedi ölmezlik kazanır onlar. Bu babetten onları yetiştirenlere ben teşekkür ediyorum. Ve onlara deyirəm, başınız uzak olsun ve başınız sağ olsun. Allah Teala bütün şehitlerimize gani rahmet eylesin. Müəllimi öğretmen deyirdiler. Həmişə də deyiblər, həmişə də öyrətmən olaraq qalacaq. Əgər sağ qalsaydı, İlxan müəllim şagirdlərinin arasına dönüb, bir müəllim ömrü qədər özünün vətənpərvərlik, qəhrəmanlıq nümunəsini tədris edəcəkdi. Şagirdlər də bundan örnək götürəcəkdilər. Lakin o şəhidlik zirvəsinə uzalmağı ilə bütün bəşəriyyət durduğu şagirdlərin müəllimi olaraq qaldı. Vətənpərvərlik nümunəsi, qəhrəmanlıq nümunəsi olaraq özünün əbədi heykəlini qoydu. İlxan müəllimin müəllimlərə gətirdiyi baş ucalığı, ağına açıqlığı sözlə ifadə etmək mümkün deyil. O, İşlədiyi müddətdə Qəzli kəndinin sakini olub, Qaraqaşlı kənd tam orta məktəbinin müəllimi idi. İndi isə bütün Azərbaycanın müəllimidir. Bütün məktəblərin müəllimidir. Bütün şagirdlərin müəllimidir. Ona görə də gəlin, bugün müəllimlərimizin rayon rəhbərliyini mikrofona dəvət edək. Rəşad müəllim, buyurun. Allah rəhmət eləsin. Bugün biz Sabirabad rayon Qaradaşlı kənd tam orta məktəbində müəllim işləmiş şəhid İlxan Arisoğlu Rızayevin anı mərasiminə toplaşmışıq. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Ruhları şad olsun. Yerləri behişt olsun inşallah. Allah qazilərimizə tezliklə şəfa versin, şəhid ailələrinə, şəhid valideynlərinə, şəhid analarına, şəhid atalarına Allah səbir versin. Biz bugün əgər Azərbaycan torpağında sərbəst, rahat şəkildə gəziriksə, biz şəhidlərimizə borcluyuq, qazilərimizə borcluyuq. Vətən müharibəsində iştirak etmiş bütün əsgər və zabitlərimizə borcluyuq. 44 gün vətən müharibəsində Ali Başkomandanımızın rəhbərliyi altında ordumuz böyük şücaətliyi göstərirək 30 ilə yaxın düşmən tapdağı altında qalmış atababa torpaqlarımızı azad etdi. Əlbəttə ki, müharibə itkisiz olmur. Amma şəhidlərimizin qanı yerdə qalmadı. Bugün Qarabağ torpağında Azərbaycan bayrağı dalğalanır. Biz bununla hamımız qürur hissi keçirdirik. Bugün Qarabağ torpağında möhtəşəm işlər görülür. Yenidən tikilir, yenidən inşa edilir. Və
Azərbaycan dövləti heç bir dövlətdən yardım almır buna. Öz gücü hesabına, öz qüdrəti hesabına bunu edir. Torpaqlarımızın azadlığı uğrunda canlarından keçərək şəhidlik zirvəsinə ucalmış hər bir Azərbaycan övladının xatirəsi hər zaman əziz olacaqdır, hər zaman yad ediləcəkdir və şəhid ailələri hər zaman dövlət qayğısı ilə əhatə ediləcəkdir. Allah şəhidlərimizə rəhmət eləsin. Qaraqaşlı məktəbinin şagirdləri də bugün bizim sıramızdadır. Onlar doğma müəllimləri haqqında deyəcəyi sözlər var. Buyurun, uşaqlar. Torpaqlıq nə yalnız bir yüksəliş deməkdir, nə də ulduzlar kimi parlayıb sönməməkdir. Ölməzliyi düşünmək boşuna bir əməkdir, qəhrəmanlıq vuruşub bir daha geri dönməməkdir. Çıxışıma bu sözlərlə başlamaq istəyirəm. Bizə 3 il dərs keçən, nizam intizamı ilə nümunəvi bir müəllim, biz şagirdlərin müəllimi olan Rızayev Elxanın 2-ci il dönümü üçün bu gün məzarı başa toplaşmışıq. Azərbaycanı canı bilən, üçrəngli bayrağını isə həmişə uca tutan qəhrəman müəllimimiz 2020-ci il sentyabrın 27-sindən başlayan 44 günlük vətən müharibəsində igid dəstəyinə iştirak etmişdir. İlk dəfə Cəbrayıl uğrunda gedən şiddətli döyüşlər zamanı müəllimimiz ilk yarasını almışdır. Amma bu onu dayandırmadı. Tibbi yardım göstərildikdən sonra döyüşlərə yenidən qatılır. Noyabrın 1-də Qubadlının Çardaqlı kəndində gedən ağır döyüşlər isə təəssüf ki, onun üçün sonuncu olmuş. Bu döyüşdə Elxan müəllim ağır yaralanaraq şəhidlik məqamına uzanmışdır. Müəllimimin məzarı indi kənd cəmaatının işlədiyi kollektivin və biz şagirdlərin and yeridir. Ölümündən sonra igid müəllimimiz vətən uğrunda Cəbrayilin azad olunmasına görə, Qubadın azad olunmasına görə medallar ilə təltif edilmişdir. Allah rəhmət eləsin. Yaxşı insanın ömrü bilmirəm nədən bir göz qırpımında bitərmiş Allah. İlk işində müəllimlik adı alan Elxan şəhid adı ilə həyatdan köçərmiş Allah. Bitməyibdir Elxanın hələ nəfəsi, üzgündür dərs keçdiyi hər tələbəsi, düşmənə keçdiyi qələbə dərsi, tarixlərə yazıldı, yaşandı Allah. Sən Elxan Aris oğlusan, mən isə şagirdin, qanı yerdə qalmadı heç bir igidin. Mənə bir vaxt dərs keçən məğrur igidin, öz adı dərsliyimdə dərs oldu Allah. Unudulmaz şəhid müəllimimiz, vətən sevgisi dünyada ən müqəddəs duyğudur. Elə bir duyğudur ki, bu sevgi anadan, atadan, bacı-qardaşdan, sevdiyin məsləkdən də irəli gəlir. Ulu öndərimiz Heydər Əliyevin sözləri ilə desək, gənclərimiz milli ruhda tərbiyə olunmalı, bizim milli mənəvi dəyərlərimizin əsasında tərbiyələndirilməlidir. Gənclər bizim tariximizi yaxşı bilməlidir, keçmişimizi yaxşı bilməlidir. Milli dəyərlərimizi, ənənələrimizi yaxşı bilməyən, tariximizi yaxşı bilməyən gənc vətənpərvər ola bilməz. Bu ruhda böyüyüb tərbiyə alan millərlə, milyonlarla oğullarımız var. Bu oğullar 2020-ci ilin 27 sentyabrında əllərinə silah alaraq mənfur düşmənlə ölüm-dirim savaşına atıldılar və qalib gələrək Azərbaycan xalqının alnındakı 30 illik məğlubiyyət ləkəsini təmizlədilər. 300 mindən çox igid öz qanı bahasına bu qələbəni qazandırdı Azərbaycan xalqına. Bunlardan biri də bizim məktəbimizin informatika müəllimi Elxan müəllimi idi. Elxan müəllim mehriban, qayğıkeş, yüksək əxlaqi keyfiyyətləri özündə cəmləmiş bir insan idi. Biz şagirdlər onu çox sevirdik. Vətən sevgisi onun üçün seçdiyi məsləkindən də, sevimli şagirdlərindən də, mehriban kollektivindən də irəli gəldi. Vətənin dar günündə müəllim qələmini silaha əvəz etdi, cəbhəyə yollandı və Qubadlı rayonunun Çardaqlı kəndində gedən döyüşlərdə qəhrəmancasına şəhid oldu. Ailənin tək oğlu idi, həyata keçirmək istədiyi arzuları vardı, lakin o şəhidlik zirvəsinə ucaldı. Ruhun şad olsun müəllim, qəlbimizdə həmişə yaşayacaqsın. Bu şeiri şəhid müəllimim Elxan Rızayevin dilindən deyirəm. Mən şəhidəm, ölməmişəm, şəhidlər ölməzdir axı. Ölməmişəm, yaşayıram, dönüb vətən torpağına, torpağıma
yatmışam. Mən şəhidəm, ölməmişəm. Külək olub qarışmışam vətənimin havasına. Cismim göçüb bu dünyadan. Ruhum hər an sizinlədir. Şirin bir xəyala dönüb. Kim ki məni arzulayır, tez gəlirəm yuxusuna. Mən şəhidəm, ölməmişəm. Şəhirlərdə, gəzərlərdə yaşayıram. Rəsimlərdə, filmlərdə, əsərlərdə yaşayıram. Xalqımın qəhrəmanıyam. Heç zaman unudulmuram. Könüllərdə yaşayıram. Mən şəhidəm, ölməmişəm. Qarabağın dağlarında çiçək olub açıram mən. Mən şəhidəm, ölməmişəm. Günəş kimi vətənimin sabahına parlaq işıq saçıram mən. Mən şəhidəm, ölməmişəm. Şəhidliyə ucalmışam, yerim cənnət. Nə olsun ki cizmim gözüb bu dünyadan. Nə qədər ki var bu millət, nə qədər ki var bu dövlət. Necə ki xalq şəhidinə, qadisinə qoyur hörmət. Demək unudulmamışam, demək hələ yaşayıram, demək hələ yaşayıram. Düşün biraz, millərin son nəvəziyəm. Bugün torbağın dayadan, həmin şəhidin səziyəm. Unutmayın bizi biraz, geçsə də çox uzun zaman. Düşmən iddir edən aman, ordunun nəhkəsiyəm. Bugün torbağın dayadan, həmin şəhidin səziyəm. Məni bilənlərdən soruş, məni bilənlərdən soruş. Cəsarət damət duruş, kimsə tez unudulmuş. O hər bir xatirəsiyəm. Bugün torpaqat dayatan, həmin şəhidin səsiyəm. Mən yetim qalan uşağım, mən yetim qalan uşağım. Mən odu sönmüş ocağım, mən namusu Qarabağın. Şah babamın nəvəsiyəm. Bugün torpaqat dayatan, həmin şəhidin səsiyəm. Həmin şəhidin səsiyəm. Demək İlxan müəllimə həsr eləmişəm. Şəhidimin adı... Sən oğuldun, bu vətənə layiqli bir oğuldun. Şəhid olsan da yenidən doğuldun. Can verib də canlar aldın döyüşdə. Qəhrəmandın hər addımın yürüyüşdə. Sən ölmədin, yaşayırsan bu gündə. Bəlkə ruhun ananı təbrik edər. Allah qıymadı o ana ürəyinə. Bir oğul da verdi anana yenə. Qoydular adını o qardaşına. Çiçəklər düzüldü məzar daşına. Xalqın qürurusan, İlxan müəllim, səninlə fəxr edir bu oban elin. Qan ağlar, sinəsi yara bağlar, siz dağlayın dağlar, duysun şəhid anası. Şəhid balanın ruhu cənnətdədir sürahı, təsəlli et ilahi, duysun şəhid anası. Qara saçları dəndən, ağardı dərd kədərdən, qürrələn vətənərdən, duysun şəhid anası. Bilirəm istədiyin kimi gəlmədim anam. Heç sən də istədiyin kimi qarşılamadın. Gülmədin, öpmədin, sarılmadın. Amma nə əlac, tabutma sarılı bağlayanda sanki elə həmin an ruhum bədənimdən çıxdı. Bayrağa toxunma, bayrağa toxunma. Qoy o dalğalansın, məni öz örpəyinə püç anam. Atama dedə üzülməsin. Şəhid apaları nə qədər məğrub olsalar da, tək qalanda ağlayır.
Gəlin də nağıl almışdım. Ardışayın analarının hamısını salamlayıram. Bu gün burada nə qədər söz desək də azdır. Onunsa sözümüz bitən deyil. Amma 2 il bundan geriyə baxanda bugün çox ağır bir gün idi. Çünki bugün biz 2 şəhid torpağa tapşırmışdıq. Biz Elxanın torpağa tapşırandan sonra biz buradan Polad Vahir kəndində yollandıq. Orada da Daşqın İslamovu biz torpağa tapşırdıq. Valla bilirəm haradan başlayayım, haradan dayanım, amma bir onu bilirəm ki, bizə şəhidlərdən çox əmanətlər qalıb. Torpaq əmanəti qalıb, onların ataları, anaları bizə əmanət qalıb, evlatları əmanət qalıb. Bizim də üzərimizə düşür ki, o əmanətləri qoruyub saxlaya bilək. 44 günlük müharibədə İslamabad 44 şəhid verib, 1-ci vətən müharibəsində də 226 şəhid verib və son sentyabr hadisəsində də bir şəhidimiz oldu, hamı bildiyi kimi. Amma baxırsınız, burada Elxandan bu tərəfə də nə qədər şəhidlərimiz var. 1-ci vətən müharibəsində bu şəhidlərimiz çıxdığı yolu bizim 44 günlük zəfər günündə, zəfər yolunda bax, Elxan və onun dostları, digər şəhidlərimiz tamamladılar. Nə üçün? Çünki bizim gələcək nəsil azad, firavan həyatda yaşasınlar, sülh şəraitində yaşasınlar. Baxmayaraq ki, Azərbaycan dövləti öz torpaqlarını, 30 illik torpaqlarını işğal edir. İşğaldan azad edib, işğaldan azad edib, ermənilərin işğal etdiyi torpaqları düşməndən azad edib. Amma yenə də biz sülhün tərəfdarıyıq, yenə də biz sülh müqaviləsinin imzalanması tərəfdarıyıq. Amma düşmənin başına dəyən yumruq görünür, zəif olur da, bundan daha da güclüsü dəyməlidir ki, o sülh müqaviləsinin imzalanması. Və Azərbaycan prezidentinin dediyi kimi, Azərbaycan dövləti öz sərhədlərini, torpaqlarını qoruyur və qorumaqda davam edir, buna qadirdir və inanırım ki, bütün bu məsələlər hamısı qısa müddətə həll olunacaq. Çünki bizim İradəli Ali Başkomandanımız var, çox güclü və onun arxasında duran Azərbaycan xalqı var, Azərbaycan ordusu var. Biz birliyimizi 44 günlük müharibədə nümayiş elətdirdik. Elə bir birliyi nümayiş elətdirdik ki, hətta biz hərbi hissələrdə yüklənən hərbi sursatı da xalq olaraq özümüz getdiyi yüklədik. Qoymadıq kənar adamlar yaxınlaşsınlar. Yəni, bir an qoymadıq ki, bizim ordumuz orada körlük çəksin. Hətta analarımız, bacılarımız evdə o qədər güç-düşlər edib, qutular hazırlayıb göndərilər cəhbiyyə. Yəni, bütün bunların hamısı Azərbaycan xalqının, Azərbaycan millətinin birliyinin bir nümunəsidir. Və bizim ordumuz da bu birlikdən ilhamlandı və Ali Başkomandan bu birlikdən ilhamlandı və biz qələbəmizi təmin etdik. Və inanıram ki, qısa müddətə bizim Ali Başkomandan sülh müqaviləsində imzalamağa nail olacaqdır. Düşmənlərimiz öz layiqli yerlərini tapacaq. Amma bir məsələni də qeyd edeyim ki, qonşularınız da heç bizə qarşı yaxşı hərəkətlər edəmirlər. Bundan sizin hamınızın məlumatı olmalıdır. Müsəlman dövləti, İran kimi bir dövlət, belə deyək də, orada bizim müsəlman qardaşlarımız Azərbaycanlılar var, 50 milyonlu Azərbaycanlılar var. Bugün məscidlə üzr isim ifadəmə görə donuz saxlayan bir xalqın yanındadırlar. Onlar da dostluq münasibəti göstərirlər. Və Ermənistan da siyasəti hamını bəllidir də. Görürsünüz, Rusiyaya qaçır, İrana qaçır, başqa-başqa dövlətlərə qaçır, amma Azərbaycan öz haqlı olmalıdır. Mən qısa danışmaq istəyirəm, çünki mən sizə üzr istəyəcəm, biz ayrılacaq, başqa tədbirlərimiz var yoldaşlarla. Amma bir məsələni də qeyd edim ki, Allahdan biz şəhidlərimizə rəhmət diləyirik. Onların valideynlərinə çox böyük-böyük səbəblər diləyirik, çox çətin məsələdir. Yaxşı başa düşürük atalarımızı, analarımızı. İçərisində olan dəyəni çox gözəl başa düşürük. Amma bizim də üzərimizə, bundan belə nə düşün, bizim üzərimizə düşür şəhidlərimizin xalidəsini uca tutaraq, onları daim əbəddəşdirək. Artıq ikinci ildir, biz ar günləridir, hanım günlərini keçiririk cəmaatla birgə, amma yenə də o izniham günü-gündən artır, o insanların məhəbbəti günü-gündən artır və bu tədbirlərə gələnlərin sayı çoxalır. Və görürsünüz, az yaşlı uşaqlarımız məktəbində bu şeiri deyəndə necə onların gözündən yaş qalır. Təbii ki, onların ürəyi ağlayır, o balaca ürəyi ağlayır. Və onları tərbiyə verən valideynlərə də təşəkkür edir, onların qarşısında baş əyirir və bunların təlim tədrisi ilə məşğul olan müəllim kollektivləri təşəkkür edirik. Çünki uşaq evdən də çox məktəbdə olur, müəllimlə görüşür və arzu edirəm ki, daim bizim məktəblərimizdə də bu vətənlərdə hissləri bundan da daha yaxşı təbliğ olunsun və olacaqdır və valideynlərimiz, insanlarımız da həmçinin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Mən sizdən üzr istəyirəm, tədbirdən ayrılacaq. Sağ olun. Şəhid atası kimi hamınızı salamlayıram. Bura toplaşanlara öz minnətdarlığımı bildirirəm. Bu tədbiri təşkil edənlərə öz minnətdarlığımı bildirirəm. Mən demək istəyirəm ki, doğrudan da biz tədbirlərdə çox iştirak eləyirik. Anım mərasimlərində, il dönümlərində iştirak eləyirik. Yəni,
görürük de birbirinden güzel tedbirler kesilir. Bu tedbir mən sana deyim ki belediyede tedbirlerin içerisinde kesilen tedbirlerden biridir. Çok benim şahsen hoşuma geldi. Bak yoldaşlar qeyd elədi bu şagirdlerden danışsa, mən də özümə borc bilirəm bu şagirdlerden danışım. Doğrudan da bu şagirdlerin adam görəndə mənim yadıma nə düşür? Mən ilk dəfə belə deyək də özüm elə bir ki ağlıma gəldi ki 27 sentyabr mən belə bir ad qoydum 27 sentyabra Azərbaycan xalqının yenidən doğulduğu gün kimi qeyd elədim də özümdə ki Azərbaycan xalqı elə bir ki yenidən doğuldu. Bəli bu günləri bu uşaqları mən görürəm burada hə tədbirlərdə iştirak edən uşaqların gözyaşları necə ki ürəkdən şeirdir onları görürəm. Mən əvvəl belə deyək də müharibədən əvvəl çox testimiz olmuşam. Uşaqlara baxanda şəxsən yuxarıdan aşağı baxmışam. Demişəm ki, görəsən bunlardan nə olacaq gələcəyinə. Yəni ümidsiz olmuşam da uşaqların gələcəyinə. Ancaq bu uşaqlara mən bu günləri baxıram. O da qürur hissi keçirdirəm. Yəni özüm uşaqlara aşağıdan yuxarı baxıram ki, yox bu uşaqlardan çox şey olacaq. Bəli. Bu günləri mən tədbirdə iştirak edirik. Mən istəyərəm ki bu tədbirlərdən daha nətər deyimsə getdikcə belə deyək də yəni biz irəli gedək. Bu vətənpərvər ruhların bayaqları qeyd elədilər ki, yəni məktəblərdə keçirilməlidir. Biz nəinki məktəblərdə bütün yerlərdə biz bu təbliğatımızı aparmalıyıq. Allah şəhidlərimizə rəhmət eləsin. Toplantı iştirakçıları, hər birinizi salamlayıram, hər birinizə uzun ömür, can sağlığı arz edirəm. Bugün biz şəhidimiz Elxan müəllimin 2-ci il dönümünə yığışmışıq. Allah ona rəhmət eləsin, onun valideynlərinə səbir diləyirəm, Allahdan ona rəhmət diləyirəm. Bugünkü toplantı, məktəblər burada görürəm, çox yaxşı iştirak edir müəllimlər. Müəllimlər, məktəblər çox yaxşı iştirak edirlər. Bu məni çox sevindirir. Çünki məktəb uşaqları gələcəyin davamçılarıdırlar. Gələcək nəslin davamçılarıdırlar. Məktəb rəhbərliyi burada idi, deyəsən, getdilər olar. Onlara bir yaşlı nəslin nümayəndəsi kimi tövsiyə edərdim ki, bax, bu yığıncaların belə məktəb tərəfindən keçirilməsin, bütün məktəblərə tətbiq eləsinlər. Bir tövsiyə kimi tapışılsınlar ki, şəhid vali mərasimlərində iştirak etmək vacibdir. Lazımdır yox ha, vacibdir. Rayonumuzun bir neçə məktəbində mən belə görmüşəm, möhtəşəm məktəblərin toplantısının. Çox sevindiricidir, doğrudan sevindiricidir. Vətənpərvərlik söz yox, evdən, ailədən başlayır, məktəbdə formalaşır, ən nəhayət orada öz yerini tapır. Məktəbdə olur bu vətənpərvərlik. Bu uşaqların bugün danışması, müəllimlərin bura yığışması, bura yığışanların özü üçün bir dərsdir. Doğrudan da Nadir müəllim düzgün qeyd elədi. Keçən il ki, mərasimlərə baxanda bu illəri görürsən ki, adamlar artıqdır. Daha möhtəşəmdir, daha çoxdur adam. Adamın çox olmağı, təbliğatın güclü olmağı deməkdir. Cənab Prezidentin siyasətinə uyğun toplantılar keçirilməlidir. Hansı məktəbdə, rayonda, rəhbərlik cənab prezidentin təşəbbüsünə, siyasətinə uyğun hərəkət edirsə, bax belə olur. Görürsən necə yaxşılar. Hər şey qaydasındadır. Vaxt da azdır, danışmaq istəyən də çoxdur. Bax, mən kənd sovetində işləyirdim, o birinci Qarabağ müharibəsi vaxtı. Bizə bir təzə kənd sovet gətdilər, qoydular. Katibi çağırdı, dedi ki, gətir mənə görüm, neçə nəfər kənddə şəhid var, hansı rayonlarda şəhid olublar. Gətirə bilmədi, deyə bilmədi. Bax, bugün görürəm, bax, məktəblərin təbliğatına bax. Rayonlar da yazıblar, işğaldan azad olduğu günlər də yazıblar. Bunlar hamısı əyəni və sahibdir, dərsliydi adamlar üçün, uşaqlar üçün, vətəndaşlar üçün. Bugün sən işdə işləyirsən, harada şəhid olub onu bilmirsən, bilməlisən. Bax, o gün onu işdən azad elədi. Hamd olsun, azad elədi işdən, dedi ki, sən bilmirsənsə səndən nə olacaq? O gün televizorda baxıram, sorğu keçirdilər küçədə, rayonlar, hansı rayonlar işğaldan azad olub.
biri Ağzabədinin adını deyir, biri Lənkəranın adını deyir. Heç işğaldan azad olan rayonun adını seçen olmadı. Hamınızı birliğe səsləyirəm. Hamımız bir olaq. Cənab prezidentin siyasətinə uyğun hərəkətimizi, davranışımızı, sözümüzü hamısını ona uyğun eləyək. Sağ olun, diqqətiniz üçün minnətdar. Çoxlar məktəbi də bizim bugünkü günümüz üçün bir tədbir hazırlayıb. Gəlin onları da dinləyək. Şəhid Elxan Rzayev Aris oğlu. İndi komandirinlə yan yana san qoşarsan, adın Cəbrayıldırsa, özün ulasın düşərsən. Şəhid Elxan Rzayev 15 aprel 1994-cü ildə anadan olmuşdur. Sən döyüşdə sonacan, qalan qəhrəman oğul, generalın qisasın, alan qəhrəman oğul. 2017-ci ildə Sabirabad rayon Qaraqaşlı kənd tam orta məktəbində informatika müəllimi olaraq çalışırdı. Elxan müəllim döyüşlər başlayanda könüllü olaraq cəhbəyə yollandı. Qubadlı istiqamətində gedən döyüşlərdə şəhid olmuşdur. Tələbələrə sayılı günlər qalmışdı. Əsgər Elxan müəllim 2 noyabr 2020-ci ildə düşmən cümləsinə tuş gəldi. Öpəcəm tarix yazan, icidliyindən sənin, öpəcəm o müqəddəs, şəhidliyindən sənin. Hərbi fəaliyyətləri, mənsubiyyəti Azərbaycan ordusu, qoşun növü, quru qoşunlar, rütbə, əsgər, döyüşlər, vətən müharibəsi, Cəbrayıl döyüşlər, Qubadlı döyüşlər, tərifləri 4 order. Necə gözəl baxırsan, gözünə qurban şəhid, Şuşaya doğru gedən izinə qurban şəhid. Təhsil Naziri rəhbərliyi və kollektivi şəhidinizə Allahdan rəhmət diləyir, yaxınlarına başsağlığı verir. Barıq qoxulu o yollar, o yollar, səni bəs nə vaxt qaytarar, qaytarar. Barıq qoxulu o yollar, o yollar, səni bəs nə vaxt qaytarar, qaytarar. Hay ver mənə, cənab leytinant, hay ver mənə, leytinant. Xoş müjdəli bir savaşdan, hay ver mənə, leytinant. Hay ver mənə, cənab leytinant, hay ver mənə, leytinant. Xoş müjdəli bir savaşdan, hay ver mənə. Senden teselli bir zabit mundiri, vücut ulduzlu aylı pagonlar. Senden teselli bir zabit mundiri, vücut ulduzlu aylı pagonlar. Hay ver mene cenab leytinant, hay ver mene leytinant. Hoş müjdeli bir savaştan. Hay ver mənə leytinant. Şəhidlərimizə rəhmətləsin, məkanın cənnət olsun vətən oğlu. Düşmənə dərs keçən müəllimlərimiz. Çox hörmətli şəhid anaları, şəhid ataları, cəmatı, məktəblilər, nümayəndə heyəti hamı salamlayıram. Bəli, bu günləri çox çətindir. Şəhid anaların, ataların qabağında danışmaq həm də məsuliyyətlidir. Bu günləri biz yığışmışıq Elxan balamızın cənnətə 2-ci il dönümünə. Elxan görmüşdü ki, ziyalılar öz qələminə sarılıb döyüşə qatırlardı. Elxan balamız silaha sarındı. Elxan balamız ziyalı idi. Məktəbdə gənc nəslə qəhrəmanlıq, igidlik təbliğ edirdi. O gənc nəslə öyrədirdi ki, qəhrəman necə olmalıdır? Vətəni sevmək, bayrağı sevmək, torpağı sevmək necə olardı dərs keçirdi. İndi isə o öz canını qurban verərək bir ziyalı olaraq subut elədi,
gələcək nəsilə, məktəblərə, bütün dünyaya sübut elədi ki, müəllim dərs keçəndə görsünlər ki, müəllim silaha sarılıb tarix dərsində keçirlərdi, uşaqları təbliğ edirlərdi ki, vətən necə sevmə lazım. O igidliyi ilə, qəhrəmanlığı ilə bir nümunə oldu. Hətta bir nümunə oldu ki, vətəni belə sevirlər. Belə müəllimləri həmişə məktəblərdə yada salıb qeyd eləmək lazımdır ki, müəllim öz qəhrəmanlığı ilə, ziyalı öz qəhrəmanlığı ilə subut edir ki, uşaqlara gələcək nəsil bilsin ki, müəllim necə qəhrəman olur, vətənin igid oğulları necə qəhrəman olur, yetişir. Məndən öncə şəhid ataları qeyd elədi ki, belə bir tədbirləri keçirməyində mən də baxıram, görürəm ki, həqiqətən tədbirə nalib ki, uşaqlar məktəbli necə hazırlaşıb. Belə həmişə belə olsa, mən bilirəm ki, Aris qardaşımın ürəyi bir dəyəqə elə rahatdır ki, çünki baxır, onunla da bərabər biz şəhid ətələr baxırıq ki, beləncəsinə bir tədbir keçirilir, biz də qürurla başımızı dik tuturuq. Heç vaxt şəhidlər unudulmasın. Biz də onu qeyd edim ki, mən sosial şəbəkəni izləyirəm, orada baxırdım, gördüm ki, Şuşada şərəfsizlər yallı gedirlərdi, şərəb içib bizlərə daha da acıq verirlərdi, neçə illər bundan qabaq. Bugün isə bu qəhrəman İlham balamız kimi, Həsən balamız kimi, Piravan balamız kimi, Bəxtiyar kimi, bütün 3000 şəhid minlərlə qazilər kimi, qazilərin əziyyəti nəticəsində o daş altını yağın ki, görən görüb görməyən izləyib, o qayanı, əli yalın qalxaraq, o Şuşanı azad edib, bugün bizim, Allaha şükürlər olsun ki, Ali Başkomandamız orada öz tədbirlərini keçib, qürurla, iri addımlarla o Şuşada irəliləyərək, öz vətənimizin igid oğullarının, dövlətimizin qəhrəmanlığının subut elədi yağı düşmanı ki, bizim ölkənin belə İlxan kimi igid oğulları o var olub olacaqdır. Bunların cəsarəti ilə, bunların qəhrəmanlığı ilə öz torpaqlarımız azad olundu. O Şuşa azad olundu. Bugün Şuşa azaddır. Bizim, bəli, ordumuz orada yerləşir, bayrağımız o Şuşada dalğalanır. Mən haradasa 84-cü ildə Şuşada olmuşam. İndi gözümün qabağındadır. O Xuraman qalası, Cıdır düzü, məqbələ, o küçələr, məktəbli vaxtı gedmişdim. Bəli, bugün o Şuşa azaddır, mescidlərimiz azaddır, qəbristanımız azaddır. Niyə görə İlxan kimi qəhrəmanlarımızın öz qanı bahasına, canı bahasına azad olundu? Ona görə də bugün mən öz adımdan, şəxsən, şəhid adımdan Aris qardaşıma, şəhidimizin anasına belə çox qürurla çox sağ ol deyirəm. Çox sağ ol sizə düşür, bəli. Çox sağ ol ki, belə bir evüzün dirəğin, evüzün işığın, zülümlə, illərlə döyüdüb başa çatdırılır oğlu bu vətən üçün, bu torpaq üçün qurban verir ki, bax, bu körpə uşaqlar, bu məktəblilər, analar, bacılar bu torpaq üstündə azad yaşasınlar deminə. Mən İlxan qardaşımıza, anamıza çox sağ ol deyibərlərini öpürəm ki, çox sağ olun ki, İlxan kimi oğul böyütdüz, vətənə qurban verdiniz. Analara baxıram, hələ sizin ürəyindən bəli bir qanlı yaşaxır ki, anadır, baladır. Hər kəsin balası anasını çox sevir. Əlbəttə ki, hər kəs anasını çox sevir. Ancaq bu şəhidlərimiz vətəni, torpağı anasından çox sevdi. Çox sevdi ki, anası bu vətəndə, bu torpaqda rahat yaşasın. Ana qalsaydı, torpaq vətəni olmasaydı, ana necə yaşayardı yağı düşmələrində. Amma vətən oldu, torpaq oldu, ölkəmiz bütöv oldu. Evi yoxdur, biz dərd çəksək də, bu azad yaşasın gələcək nəsil, bu körpə uşaqların gələcəyi rahat olsun, başımız uca olsun. Hər kəs rəsiyyədən zəng edən deyirlər ki, bəli, biz bugün qürurla danışırıq ki, şəhidlər bizim alnımızın ləkəsini təmizlədilər. Hər bir kəs şəhidlərlə fəxr edir. Mən də şəhidlərlə, İlxan balamızla, öz oğlumla fəxr edirəm ki, onlar canlarından keçib, bugün turbinadan buradan danışmağı da mənə şəhidim qismətlədi.
biz şəhidlərdən fəxr edirik. Acı da olsa, çətin də olsa, başımızın tacıdır. Allah bütün şəhidlərimizin ruhunu şad eləsin. Allah bütün şəhid analarına, şəhid atalarına can sağlığı versin. Səbir də Allah versin ki, biz səbir deməyə sözümüz, elə bir söz yoxdur ki, atayanaya səbir deyək. Allahdan səbir deyirəm, can sağlığı deyirəm. Cəhamata da hər kəsə çox sağlığı deyirəm ki, bugün Aris qardaşımızın dərdindən şərik olub gəlmişsiniz. Çox sağlığı. Sənəkçiləri, mən bugün burada kənardan gələn bütün şəhid atalarına öz minnətdarlığımı bildirirəm. Başqa məktəblərdən burada çıxış edirlər, uşaqları gətirirlər. Hamısına çox sağ ol deyirəm. Mən qısa danışmaq istəyirəm. Bir igidin igi ömür yolu deyəndə, baxır o, o bir şəhidlərimizin üstündə 94 yazılıb vəfatı, şəhid olduğu günü. Bu şəhidimizin 94 aradan olduğu gün yazılıb. Allah rəhmət etsin. Hamısına Allah razı olsun. Çox sağ olun. Dar şəhidimdən çox sağ olun. Olsun, Allah qəbul eləsin. Bu cəmaata Allah kömək olsun. Müəllimlərə Allah kömək olsun. Aqsaqqallarımıza Allah kömək olsun. Allah bu şəhidə rəhmət eləsin. Cəmi Azərbaycan xalqının şəhidlərinə Allah rəhmət eləsin. Bu qardaşımızın bugünkü ikinci il dönümüdür. Allah onun yerini cənnət eləsin. Allah o İmam Hüseynə bağışlasın. Minabazı danışdı burada. Mən başqa şey sadəcə danışmayacağım. Düz deyir. Allah bu müəllimlərin köməyi olsun. Tarixçilərimiz var burada. Müəllimlərimiz var. Savadlı müəllimlərimiz var. Onlar bilir. İki əsirdir, üç əsirdir bundan qabaq. Bizim gedən torpaqlarımızı, bizim balalarımız geri qaytardı. Allah onların yerini cənnət eləsin. Elə hesab edin ki, nəticə əsir alınmayan torpaqları 44 gün ərzində bizim balalarımız aldı. Bizim başımızı uca elədi. Xalqımızın, dövlətimizin, millətlər arasında bizim başımızı uca elədi. Cavadda bir hüzürdə idik. Orada Kərbəlayı təvəkkül şiddinə mükəvi idi. Dedi ki, Kiyevdə, Azərbaycanlar diasporunun sədri idi. Dedi, biz pastayanlı orada başaşığa gəzirdik. Çünki bizim torpaqlarımız getmişdi. Ermənilərin yanında Allah onlara min təsbəhin ələt eləsin. Onların yanında biz başaşığa gəzirdik ki, bizim torpaqlarımız gedib. Ancaq şükür Allaha olsun ki, Allah da Allah möhlət verdi, nətər güc verdi, qüvvə verdi bizim balalarımız. O torpaqları bizi aldılar, bizim başımızı uzaylədilər. Allah onların yerini cənnət eləsin. Allah nətər deyərlər, onların qalanlarını saxlasın, can sağlığı versin. Pis gün görkəzməsin xalqımıza, bala dağı görkəzməsin. Aclıqla, susuzluqla, müharibə ilə bizi imtihan eləməsin bir də. Nətər deyim, belə eləmək lazımdır ki, bax, bu şəhidləri unutmaq olmaz. İmam Hüseyni necə unutmur o? Bizim balalarımız İmam Hüseynin süvariləridir, əskərləridir. Onları unutmaq olmaz. Cəmaat unutmasın, xalq unutmasın. Xalq unutmayacaqsa, dövlət də onu heç vaxt unutmayacaq. Gəlin onları həmişə belə yad eləyək gün. Nətər deyərlər, əlimizdən nə gəlirsə eləyək ki, onlar unutulmasın. Bizdən nə gedir ki, bizdən gəlib onları yad eləmək gedir. Allah cəmsinə rəhmət eləsin, Allah qalanlarımızı saxlasın, Allah bizi güc versin, qüvvə versin, bizi xar eləməsin, millətlər içində həmişə başımızı uzaqlasın. Allah onların yerini cənnət eləsin. Cəmi Azərbaycan xalqının şəhidlərinə Allah rəhmət eləsin, Allah xalqımıza nətər püskün görkəzməsin. Şəhidlərimizin yan-yana uyuduğu bu müqəddəs məkan artıq neçə on illiklərdir ki, kənd cəmaatının müqəddəs ziyarət yerinə çevrilib. Biz bugün yenə də əməlləri ilə qürur duyduğumuz, itkilərindən acı çəkdiyimiz qarışıq bir duyğuların yaşadığı bir məkandayıq. Bugün dünya hərb tarixinin şanlı səhifələrindən olan 2-ci Qarabağ cəbhəsinin qəhrəmanı Elxan Arisoğlunun anım gününə yığışmışıq. Mənə nəvəl də deyildiyi kimi, Elxan Arisoğlunun şəhadətə qovuşmasının bugün 2 ili tamamı olur. Bu şəhidlik asanlıqla qazanılmadı. Bu qələbə də asanlıqla qazanılmadı. Bu şəhidlərin çoxluğu onu göstərir ki, qələbəmiz bizim üçün çox dəyərlidir. Hər an bizə xatırladır bu gəncləri. Şəhidlər həmişə deyildiyi kimi bir evdən yox, bir eldən gedən oğullardır. Ona görə də
yumuşak kederinin ifadesi olan çok güzel el deyimleri yarandı. Şirini acı kesin, uzadın ucu kesin, şehidin toyudur bu, hınalı koşu kesin. Ofçular ahı tutup, kan damar oxu tutup, gedende ayıq idi, balamı yuxu tutup. Kederim var silaha, doldur suyu silaha, şirinyağacı atıp, koşuldular silaha. Mən elə burada saxlanmaq istəyirəm. Könüllərində dəli vətən sevdası, çilingağacı atıb cəfiyə gedənlər də oldu. Şəhid olanlar da, qazi olanlar da. Amma İlham müəllim bu döyüşə şüurlu sürətdə qoşuldu. O müəllim idi. O sinif otaqlarında şagirdlərinə vətən məhəbbət haqqında danışırdı. Sonra isə bunun canlı örnəyi oldu. Və bayaq onun şagirdlərinin çıxışlarını da gördük ki, onlar bu müəllimlərini heç vaxt unutmayacaqlar. Şəhidlər ali məqama yüksəldilər. Eyni zamanda vətənin başını ucaqdılar. Burada çox təbii olaraq duyğulu anlar yaşanıldı. Amma yenə də şəhidlərimizin dilindən deyilmiş kimi bir sözlə mən istəyirəm ki, hamı başını uca tutsun. Vətən başa çox iş gələr. Baş əymə, başın sağ olsun. Biz ölməyə doğulmuşuq, torpağın daşın sağ olsun. Allah rəhmət eləsin. Əvvəla salam edirəm, hörmətli iştirakçılar, Qaraqaşlı məktəbindən gələnlər, Köğlar məktəbindən, Yeykən məktəbindən gələnlər, rayondan gələn nümayəndələr, bütün şəhid analarına, öz minnətdarımı bildirirəm, bir sinif müəllimi kimi, Elxanın sinif müəllimi kimi. Sizə öz təşəkkürümü bildirirəm. Çox sağ olun ki, bu məclisdə iştirak edirsiniz. Elxan haqqında danışmaq mənim üçün o qədər həyəcanlıdır ki, çünki onun körpəliyi mənim gözümün qabağında olub. Hər dəfə o çıxış edəndə mən özümü ələ ala bilmirəm. Elxan çox qeyradı bir uşaq idi, laf körpəliyidən, ilk gündən bəri. Çox qeyradı uşaq idi. Onun sinifdə özünü aparmağı, onun tərbiyəsi, onun davranışı. Həmişə mən onunla danışanda hamı deyirdi ki, elə bir sinifdə bir dənə Elxan var şagirdin. Amma yox, həqiqətən seçilirdi. Görünür o, Allah belə yaradılmış. Mən sənəti aşılayanda uşaqlara, bütün uşaqlar biri həkimlik istədi, biri polislik istədi, biri mühəndisi. Amma bu, heç bir şey deməyib, başını aşağı saldı. Çünki çox ağıllı və ürəyində keçirdiyi şey həmişə deməzdi heç vaxt. Mən sual verdim, güldü, başını saldı aşağı. Amma həmişə mən müəllimlik sənətdən çox tərifləyirdim ki, müəllimlik incə sənətdir, təmiz sənətdir. Bütün akademikləri də, həkimləri də, mühəndisləri də hamısı müəllim yaradır, müəllimin zəhməti ilə gəlirlər o yerə. Bu mənə heç nə demədi. Üstündən bir müddət keçəndən sonra dərsdə oturmuşdum, gördüm qapı döyüldü, Elxan gülə-gülə girdi içəri. Bir onu dedi, müəllim, sənin arzuları yerinə yetirdim, mən müəllim oldum. Mən durdum, onu sağladım, öpdüm, dedim, mən həmişə istəyərdim ki, mənim şagirdlərim müəllim olsunlar, mənim cınağımda mənim kimi müəllim işləsinlər, onunla mən fəxr eləyərdim. Ancaq İlhan mənim cınağımda durmadı. Dura bilmədi. Vətəni seçdi, torpağı seçdi. Bağışlıyor, mən çox həyəcanlanıram. Ona görə öz yazdığım şeiri oxuyacağım. Necə unudaram səni şəhidim? Sənin körpəliyin getmir gözümdən. Davranışın, oxumağın bir yana. Qazanmışdın hörmətimi əzəldən. Unutmazsın dünyadan köçəm gərək, səni mən tək kim tanıyar bu qədər? O incə qəlbinlə, incə ruhunla Tanrı səni yaratmışdır əzəldən. Necə unudaram səni şəhidim, şagirdlərdən seçilərdin həmişə, sanki Tanrı yaratmışdır bir əsər, vətən üçün sən canından keçəsən. Necə unudum mən səni şəhidim, vətən torpağını seçdin əzəldən, aldığın diplomu qoydun bir yana, vətən üçün sən boyandın qanına. Alqış olsun səni doğan anaya, alqış olsun o böyüdən ataya,
huzurunda baş eğirəm onlara, halal olsun belə ata anaya. Bu dünyanın heç dadını görmədin, sən bir övlad qucaqlayıb öpmədin, gəncliyini bizə qurban eylədin, haqqını halal et ey vətən oğlu, haqqını halal et ey vətən oğlu. Şəhid atalar da, rayon rəhbərliyi də, təhsil şöbəsinin işçilər də öz rəh sözlərini dedilər. Çox məmnuniyyətlə biz bugün mərasim iştirakçıları olan şəhid analarını da dinləmək istərdik. Deyirlər, Mina anamız söz demək istəyir. Buyurun. Bəli, bugün biz cənnətdəki ikinci il dönümün mərasiminə yığışmışıq Elxan balamızı. Bəli, cənnətdəki sözümüz tükənib, biz anaların sözü tükənib, ona görə bağışlayın. Cənnətdəki il dönümü mübarək deyirəm şəhidəm. İmam Hüseynə qonaq ol, İmam Hüseynin yanında ol, İmam Hüseyn kimi torpaq üstə can verən balaların qarşısında baş əyirik. Başınız ucu olsun vətən oğlu, başınız ucu olsun el oğulları, Sabirabad igidləri. Sabirabadın 44 şəhidi. 44 günlü müharibəmizdə 44 gün şəhid vermişik. Hər günümüzə bir şəhid düşür. Biz evlat başımızı uca eləyib, bizim oğullarımız. Başımız uca olsun, həməşə uca olsun. Həməşə torpaq uğrunda can verən balaların başı uca olsun. Bizim də başımızı uca elədiz. Adımız ellərdə tanınır. Ancaq evlatlarımız qarşısında başımız aşağıdır. Bəli, Elxan kimi mənim də oğlum toysuz gedib. Nişanəsiz gedir. Torpaq üstə can verir. İmamlar kimi torpaq üstündə can verir. Balaların qarşında bir şəhid anası kimi baş əyirəm. Şəhid analara. Sözüm tükənib. Sözüm tükənib. O qədər danışaram ancaq. İndi o qədər həyəcanlıyam. Mən də dünən balamın ad günü eləmişəm. İl dönümünü eləmişəm. Ona görə də bağışlayın el oğulları. Vətən oğulları. Bəli, mən bu sözə məşə deyirəm. Gəlin bu şəhidləri unutmayaq. Şəhidlər ölməz deyirlər, şəhidimiz ölməyir. Çünki 41-45 müharibəsində olan şəhidlər hələ bizim qəlbimizdədir. Çünki bu müəllimlərdən çox şey asılıdır. Dərs verən müəllimlər, onları uşaqların, körpə balaların, körpə fidanların, gələcək dünyaya gələn evlatların qarşısında o şəhidləri o qədər təbliğ eləməlidir ki, bəli, bəlkə biz anaların ürəyinə sərinlik gələr. Hər bir məktəbdə, hər bir ildə, hər bir obada bu şəhidlərə gəlin qiymət verəyən, gəlin rayon rəhbərləyə, kənd sovetləri, bələdiyyələr, gəlin hər tərəfdə bunlara işıqlandırın ki, biz öləndən sonra bizim evlatlarımız dünyaya işıq saçın. Bəli, mənim oğlum Şuşaya 2 gün qalıb, Şuşaya can atırdı gedməyə, ağır döyüşlərdə 36 gün müharibədə iştirak edib. Havada müdafiədə ən ağır nöqtədə olub. 2 gündən sonra bizim Şuşada qələbəmiz olur. Mənim oğlum Şuşaya çata bilməyib. O arzu ilə gedən balaları, o arzu ilə həlak olan uşaqların qabağında, şəhid olan balaların qabağında mən baş əyirəm. Bir şəhid anası kimi. Çox sağ olun, sözümüz çoxdur. Sözüm tükənmək üzrədir. Çox sağ olun. Qəlbimdə yanğı var, gözlərimdə yaş. Yoxluğun sındırır belimi qardaş. Sən demə həyatım səndən ibarət. Sənsizlik acıdan acıdır qardaş. Almışsan cənnətin ən gözəl yerin. Cəhənnəm olubdur bu dünya qardaş. Bitarı bacların vaxtsız qocaldı. Aldın gəncliyimi, apardın qardaş. Şəhid anasını həsr eləyirəm bu şeirimi. Şəhiddən məktub var, belə yazılıb. Cənnətdir anamın ayağının altı. Ağlama olmasın, nə dərdin, qəmin. Siz məni göylərdə niyə axtarırsınız? Ana, ayağının altına gəlmişəm sənin. Bir də ki, anacan, bir istəyim var. Bilirəm mənim üçün bunu edərsən. Bacılarım dizinin üstündə yatsın, onun da qoxusunu hiss eləyim mən. Bir məzar üstündə
anası. Gözlerinden axan yaşı danışar. O elə sanar ki, sağdır balası. Sızlar ürəyinin başı danışar. Gələkdir yad edək şəhidlərimizi. Şəhidlər yatdığı torpaq danışır. Nə olsun yaşamır baş daşı üstə. Şəkilinə baxırsan ancaqdan. Gəlmişəm. Quruzma kənd şəhidi Həsən Həsən Səvəroğlunun bacısı qızıyam. Biz bugün bura Rızayev Elxan Ariz oğlunun 2-ci il dönümünü qeyd edirik. Şəhidim, şəhadətin mübarək. Biz həmişə şəhidlərimizin əziz xatirəsini yad etməyi özümüzə borc bilirik. Çünki onlar bizim və bizlərin yaşaması üçün canlarından, qanlarından keçdilər. Ağlama şəhid anası. Sənə nə qədər ağlama desək, onsuz da ağlayacaqsa. Çünki sən bilə Həsən kimi, Elxan kimi mərd igid oğullar itirdin. Allah cəm şəhidlərimizə rəhmət eləsin. Şəhidim, ruhun qarşısında baş əyirəm. Allah şəhidimizin atası Ariz əmiyə uzun ömür can sağlığı versin ki, şəhidimizin kiçik qardaşı Balaca Elxanı böyüdüb boya başa çatdırsın. O böyüyüb beləndə ki, belə bir qəhrəmanın qardaşıdır. O da qardaşı ilə fəxr edəcək. Mən bu şeirimi Rızayev Elxan Ariz oğluna ünvanlayıram. Mübarək ruhuna salam şəhidim. Nə gözəl bir adı daşıyırsan sən. Quranda ayə var şəhidlər ölməz, qəlblərdə əbədi yaşayırsan sən. Könüllü olaraq bir yolu seçdin, ölməz fərmanların arasındasan. Bu yolda canından, qanından keçdin, sən də şəhidlərin arasındasan. Bu yolda ağamız Hüseyin gedib, mübarək başından keçib şəhidim. Bu yolda əvvəl-əvvəl can feda edib. Şəhidlik şərbətin içdi şəhidim. Bu yol mübariz tək sənin yolu. Şəhidin yoludur, uludur bu yol. Həsən tək sənin tək icidin yolu. Həsən Həsənovun yoludur bu yol. Fərid Hüseynov bu yolu gedib. Nüsrət Mehdiyev canından keçib. Rızayev Elxan can feda edib. Torpağın uğrunda canından keçib. Bu yolda göstərdiniz qeyrətinizlə. Bizim üçün əzizdir hər qarış torpaq. Dünyaya bildirdiniz qüdrətinizlə. Şuşaya sancıldı üç rəli bayraq. Ordumuz məhv etdi yağı düşməni. Xalqın birliyi ilə Elxan yad olsun. Əliyev Heydarın alındı qanı. Bütün şəhidlərin ruhu şad olsun. Həsarov Həsən, Əhmədi Əhməd, Qarayev səninlə fəxr edirik biz. Ruhunuz şad olsun cənnətinizdə. Ey uca məqamlı şəhidlərimiz. Anam məni sağ gözləyirdi. Anam məni sağ gözləyirdi. Necə deyəsiniz, oğlun şəhiddir sənin. Qapları aç, ana, oğlun gəldi sənin. Sən məni sağ gözləyirdin. Sən məni sağ gözləyirdin. Bağışla tabutum gəldi məni. Gəl bu qədər ağlama ana. Gəl məzarım üstə ağlama ana. İzin ver gözünün yaşını silim. Bir daha ağlama şəhid anası. Tökməyən ağlarına, gözyaşlarını. Qəlbimi dağlama, qəlbimi dağlama şəhid anası. Şəhid məzarları birdir, ocaqdır. Vətən torpağında yanan çıraqdır. Şəhidlər ölməyib, şəhidlər ölməyib. Diridir, sağdır. Ağlama, ağlama şəhid anası. Nə olar, ağlama şəhid anası. Şəhid anaları, qarşınızda baş əyirəm. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Qazın əlimizə şəfa versin. Çox. Elhamdülillahi Rabbil Alemin ve salatu ve selamu ala seyyidina Muhammedin ve ala alihi ve sahbihi ecmeyin. Allahümme gufirli vel velideyye vel zemil mü'mine vel mü'minat vel müslimine vel müslimat elehyay münhum vel envat ve rahmetke ya erhamer rahimin ve selamun ala el mürselin velhamdülillahi Rabbil Alemin. El Fatiha. Allah rəhmət eləsin. Allah ruhları şadlasın. Allah bütün şəhidlərimizin ruhunu şadlasın. Allah cəmiyyətdən razı olsun. Gəlim. Sən Allah heç kim burdan dağılışıb evinə gedməsin. Ehsan süfrəsi açdırıb evində. Hamımızı ora dəvət eləyir. Allah dağılışsın. Kimin artıq dərəcədə xahiş edirik iştirak eləsinlər.